Salam hörmətli izləyicilərimiz. Bu günləri sizə ilkin ödənişi 47 min manata tam hazır, çox qəşəng bir mənzil təqdim eləməyə gəlmişik. Mənzilimizin rəngləri açıq tonlarda təmir olunub. İndi sizə aboyu yaxından göstərəcəm. Çünki videoda o qədər də uzaqdan qəşəng görsənmir, amma mənzil çox gözəl bir mənzildir. 47 min manat verib mənzilə dərhal köçə bilərsiniz. Kredi şərtlərini indi sizə açıqlayacağam. Giriş qapısını görürsünüz. Giriş qapısından girəndə belə sağ tərəfdə gözəl dolab yeri yığdırılıb. Dolabınız özdə gizli dolab olacaq. Dəhlizdə çox gözəl görsənəcək. İki otağa düzəlmədir. İndi sizə göstərəcəm ev yiyəsi necə bir proyekt verib. Hamam otağını görürsünüz. Belə qəşəng dizayn verib güllərlə. Hamam otağına aksesuarları yığılıb mənzildə. Qonaq otağını gördük. 12 mərtəbəli binanın ikinci mərtəbəsində mənzilimiz yerləşir. Bu isə bizim hörmətli izləyicilərimiz balkon hissəsini ev yiyəsi mətbəx eləyib. Bura bizim mətbəximizdir. Əgər istəsəniz bu keçidi sizə göstərim, şəbəkə ilə bağlaya da bilərsiniz. Gəlin sizə yataq otağını da göstərim. Aylıq da ödəniş çox yaxşıdır. Hər ay 57 ay ərzində 1020 manat ödəniş eləyəsiniz. 1015 manat belə civardadır. 57 ay qalıb. Mənzilimizin daxili kreditdir, faizsiz kreditdir. Rahat gəlib ala bilərsiniz. Yəni ki, bir evin qiyməti 2 qat olmayacaq. Sərfəli bir variantdır. Mərtəbəni də dedim, çox gözəl bir yerdədir. Yeri də sizə deyim, Qafqaz Universitetinin düz yaxınlığında mənzilimiz yerləşir. Çox səliqəli, gözəl bir mənzildir. Gəlin baxın. Bugünə bu qədər. Sağ olun.